введенный в связи с пандемией карантин. Австрийские авиалинии, к примеру, уже сообщили, что не возобновят свои рейсы, по крайней мере, до 17 мая. Bu pandemiya elə bir güzgüdür. Təzə-təzə bu romantik situasiya olanda, yəni situasiya romantik görünəndə gündə çəkiliş eləyirdim və içimdən belə bir istək gəlirdi ki, kameranı götürüm, hər şeyi çəkim. Mən düşünürdüm ki, yəqin bu 1-2 həftə çəkib, yəni sonra bitəcək bütün bu mənzərə, amma yəni indi görürəm ki, bu science fiction kinolardakı kimi bir mənzərədir. Freelanceram, evdən işləyirəm, layihələrim var. Yəni mənim üçün o qədər də şey dəyişməyib, amma artıq hiss edirəm ki, yox, boğuluram evdə oturmaqdan. Mənim üçün azadlıq tək bu from inside deyil də, yəni küçədə də azadlıq olsun ki, mən çıxım harasa. Yəni evdə artıq boğuluram. İndi heç nə eləmək istəmirəm. Çox maraqlı, bilmirəm, bəlkə bu depressiyadır, bir növün depressiyadır artıq. Hazırlıqsız oldu biraz düzəlsə. Bu hazırlıq deyəndə mən burada maddi texniki hazırlıqdan söhbət getmir də, yəni moral, psixoloji, şəhər həyatından asılı biriyəm. Yəni özüm nə qədər də çox sosial biri olmasam da, amma şəhər həyatından belə bir asıllığım var. Bəlkə də nə bilim orada insan təkliyini daha rahat gizlədə bilir, bilmirəm. Yaradıcılığın, yəni foto tərəfi çox ciddi şəkildə limitlənib, yəni çəkəcəyin insanlar, obyektlər. Küçədə foto çəkə bilmirik, amma istədiyimiz yerə gedib virtual olaraq şəkil çəkə bilirik, video çəkə bilirik. Çox limitli bir şey ilhamlandıra bilər. Yəni bu karantin şəraitində. Ya onu da tapmaq mənə çox çətindir ki, bu evdə yəni məni yaradıcılığa nə sövq eləyə bilər. Для меня негативная сторона — это то, что я не могу снимать на данный момент. То есть ясное дело, что дома я снимаю какие-то проекты по вебке делаю. Но вот этого вот communication, который у меня бывает именно с человеком, снимая его, я, к сожалению, это не испытываю уже почти месяц, да. Əvvəl aktivitinin seçimi daha çox olduğu üçün fikir yayınırdı. İndi məşğul olduğum işlərə daha çox fokus ola bilirəm. İndiki hal şəhəri belə boş görmək, seçim daha azdır. Negativ tərəfi ondadır ki, küçələr daha sakit olduğu üçün kimisə çəkməyə hazırlaşanda diskomfort olurlar. Идеи приходят в большем количестве, и у меня как бы больше времени на то, чтобы все обдумать, все детальнее обдумать, расписать. И, грубо говоря, подготовиться к тому, чтобы как только все это закончится, я могла уже начать делать свои проекты. I find myself like that I have to discipline and structure to able to make things done. Last year it was really crazy year with a lot of creative work, but also a lot of work which was not that much creative. So of course creativity was suffering from that point. And for me, creativity, when you kind of have some free space in your mind to do this stuff, then you can allow yourself to being creative. And also it's interesting from other part because I'm now separated with my wife. She's stuck in Netherlands. This is also a long experience, also being alone and to rethinking your own structure.
Suddenly, the fact that the whole world stopped like functioning, it was for me personally like such a relief. Like I could take a breath for the first time in a very long time. I have time to be creative. That's something that I didn't have in this crazy period. I have allowed myself to start writing a script. That is something that I haven't done for years. I feel a lot more creative because of the absence of the daily routine, which is take the biggest part of my energy and time. Elə ki, heç bir paranoya və ya sıxılma, bunalma kimi bir şey yoxdur. Elə ki, evin içindəyəm, çünki evin içində elə vaxt keçirməyi daha çox sevən adam idim. Amma mənim üçün neqativ bir şey deyil. Bir neqativ var mənim üçün, həmişə daimi olaraq uşaqla bir yerdəyik və uşaq da evin içində sıxılır. Ona görə də belə şeylər eləyirik. Mənim sahəm sənədli filmdir. Sənədli filmdə daha çox müşahidə tərzini çox sevirdim. Müşahidə tərzidə təbii ki, o demək ki, çöldə olmalısan. Ona görə təbii ki, bu tərəfdən neqativ təsir eləyir. Yaradıcılıq tərəfdən təbii ki, məni daha çox fiziki olaraq körəldir, amma yaradıcılığın sadəcə bir yolu bu deyil. Təbii ki, həmişə yazmaq da lazımdır. Yazmaq və proyektin üzərində işləmək üçün məncə yaxşı fürsətdir.